Salam hörmətli YouTube və TikTok izləyiciləri. Sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində Məhsəti qəsəbəsində, yəni Seviş qəsəbəsində eyni zamanda Təzə Şəmkir avtovağzalına çox yaxın bir ərazidə. Bundan başqa onu da deyə bilərəm ki, deməli Gəncə Şəmkir avtomagistral yolundan təxminən maksimum 100 metr məsafədə bunu da yenidən əlavə edirəm. Deməli, Təzə Şəmkir avtovağzalından bax bu həyət evinə qədər olan məsafə maksimum bax avtovağzalın özündən svetoforun avtobuslar dayanan yerdən bu həyət evinə qədər olan məsafə maksimum 300 metrdir. Hal-hazırda deməli mən bağçasını göstərirəm. Onu da deyim ki, sənədi çıxarışdır. Evin öz sənədi kupçadır, yəni alqı-satqıya gedən sənəddir. Asan xidmətdə 92,6 kvadrat metrdir, xüsusi mülkiyyətdir. İndi mən ev haqqında sizə məlumat verim. Mən deməli indi bağçasını göstərirəm. Qarşıda gördüyünüz bax bu ərazi hovuzdur, baseyndir, 25 tonluqdur. 26 ədəd ağac növü var. Hal-hazırda mən onu sizə göstərirəm. Bundan başqa bax qarşıda gördüyünüz kimi belə bir yarım tikili var. İndi isə mən evin üst hissəsini göstərirəm. Dediyim kimi sənədi çıxarışdır, yəni asan xidmətdə alqı-satqıya gedən sənəddir, evin öz sənədi. Qeydiyyata düşmək mümkündür. Bax belə bir evin, məhəllə evinin deməli satış qiyməti hal-hazırda 98 min manatdır. Yəni hal-hazırda ona görə deyirəm ki, razılaşması var. 3 tonluq Bakıda var. İndi evə daxil oluram. Gördüyünüz kimi kürsülüdür. 2 qat kubiklə hörülüb. Koridor proyektlidir. Bax belə bir həyət evinin deməli satış qiyməti 98 min manatdır qiymətində. Mən bildiyimə görə razılaşma olmalıdır. İndi deməli koridorunu göstərirəm. 5-in 2-yə yaxın bir ölçüdür. 5 6 6 metr uzunluğudur. Bura isə hamamıdır. Bax gördüyünüz kimi təmirlidir. Bax bu cür. İndi isə sağda isə deməli mətbəxidir. Mətbəx mebeli evdə qalır. Mətbəx mebeli evdə qalır. 3-ün 4-ədir. Deməli burada necədir? Bax 92,6 kvadrat metrdir hamısı. Bax burada deməli 3-ün 4-ədir. Gördüyünüz kimi təmirlidir, koridor proyektlidir. Dediyim kimi Gəncə Şəmkir avtomagistral yolundan bu həyət evinə qədər olan məsafə maksimum 100 metrdir. Yəni 100 metr. Burası isə ikinci otaqdır. İndi isə otaqlardan birinə keçirəm. Bax buranın ölçüsü 4-ün 5-ədir. Bax belə bir həyət evinin qiyməti 98 min manatdır. Qiymətində mən bildiyimə görə razılaşma olmalıdır. Bura isə zaldır. Zal 4-ün 6-yadır. Bax belə bir həyət evinin yenidən bu sözü təkrar edirəm. Deməli kamerası var. Onu da deyim. İnternet xətti var. Hal-hazırda işlək vəziyyətdədir. Qiyməti 98 min manatdır qiymətində. Mütləq razılaşma olmalıdır. Bax belə sizlərə uğurlar.